Beşiktaş adına çekeceğim. Quaresma skills. Ama trivialize. <so. gülüyor> Kalenitan anağlı olsa da Filippo Inzaghi'nin cəsini məhz buladıq. Yo, orada ikincisi də var idi. Bu dəqiqə gedək maşın bazarına, Liverani oxşa iki nəfər məsələ taparam. Ən azı ikisini taparam. 10 saniyə qabura bax. Bircə saniyə bırak. Bircə saniyə. İnanmırsan hörmət elə. Hə, bildim. Yox, seriyanın, yəni, Real o qədər İspanya çempionu seriyaya indi. Yaxşı, yaxşı. Kral bir dənə də orada. Qırğın düşər indi komment. Davay. Tamaşaçılar, Bergama baş sponsorluğu ilə Vuzila Medianın təqdimatında Avropa Kupası növbəti buraxışı efirdədir. Qonaqlarımız Riyad AKA Bremer. Good, nigga, please. Riyad AKA Bremer və Şahin AKA Retegi. Nedved olmasaydı formatı. Muntari olsaydı. Muntari olsaydı. Muntarın qolu sayılsaydı da. Muntari olsaydı. Bu fon kişi olsaydı, yaxşı. Ooo, deyəməyəm. Başla. Qəşəm mikrofonumuz var. Təzə mikrofon var. Bu fona görə mənə kanallar var. Firmasın. Bu onda indi yox. Rode. Nə bilmiyəm. Onun sponsorluğu inandı. Hə, nəsə, dedik güldü, keçə dəyirsə. Nədən başlayırıq? Hə? Nədən başlayırıq? Yox, Nedvedtdən başlamayaq da. Hə, də onun komandasından başlayırıq. Çoxdan qol ayıblar. Onun komandası laf çoxdur. Klublar kim ki görüb elə vəziyyəti metodu, çağırırlar o köhnə şeyləri, Nedveddir, sən. İndi İbran çağırırlar, birazdan İbran söyləyəcək. Nedved İbran 100 faiz, bir köpili deyil idi. Maldını söhüb göndərmədilər. Arada onlar gedir. Başlayaq Roma Juventusdan ya. Large score oynadı, score'un birini de ki, neçədə bu. Yox, xayiş edin, 1-1 yox. Birinci time 1-1. Time 1-1. Amma time 1-1 olandan sonra da bilirsən ki, bu oyunda qol olmayacaq. Kezon bir dənə qəşəng dirəyi var idi. Yəni o bilə bilərdi. Düşmək. 16 nömrənin adı nədir şeydə? Rasmussen-dir, nədir o? Kristensen. O bir dənə kəllə vurdu. Çox qəşəng. Heç kəs gözləmirdi onu. Juventus ümumiyyətlə bu sezon son 2 Amma bu oyunu qəşəng oynadı. Yəni normal oyun oynadı. Keza bomba oynadı. 2-3 ilin belə deyə də statistikası demək. Köyə təskimsən sən. Hə, yaxşı işdir. Yox, düzdür. Qatıl. 2-3 ilə nəzər yetirən insan, yəni görər ki, Juventus niyə belə düşüb. Əvvəl qolları zadı paylaşırdılar 5 moment. İndi Kezan adının dirəklərində. Yəni bundan hiss olunur ki, klub düşüb. Beşiktaş adına keçdik kimi Quaresma skills. Trivella. Trivella isə. Amma Juventusla oyun Romada elə bir sinəc oldu. Yəni elə bir ki, Juventus ki, mən futbol oynamaq istəmirəm. Ya oynaya da bilmirəm. Amma sizə də imkan verməyəcəm ki, bu oyunu da sizə. Hə, Həsən Juventus lazım deyildi qələbə. Amma ki, yazıqlar. Yazığa çox pis lazım idi qələbə. Amma bir dənə söz deyim sizə. Roma Atalanta ilə deyəsən oyunu var. Yox, Bologna ilə nəsə belə bir şey. Roma Atalanta oynayır. Amma bir dənə nüans var. Atalanta zapas oyunu var. Fiorentina ilə. Bir dənə məsələ var ki, əgər Roma Çempionlar Liqasına getmək istəyirsə, tutsun 6-cı yeri və otur. 6 yan klub gələcək. Dua eləsin ki, Atalanta Avroliqanın qalibi olsun. O da Leverkusen ucumusan. Çünki bəli. Roma 5-ci yeri Atalanta altın tutsa, İtaliyadan cəmi 5 dənə komanda gedir. Roma gedir. Yəni Leverkusen saxlamaq kimi Atalantanın bir şeyini görəm. Yox, finalda hər şey olar. O hey, so heç posta yəni ehtimala götürsə. Aprosu 1-ci Marseli keçsin Atalantaya görə. Hələ Leverkusen özü də keçsin. Bir də gördün. Roma da hoqqa verdi. Derossi. Şey, Manolo saat var idi. O kəllə vurmuşdu Barcelona. Patrik Şik. Florenzi qol. Düz anda. Keçən dönəmdə keçən oyunda Manolo. 870 neçə gün sonra. Hə, elə bir şey var. Belə bir xəbər. 2 ildə 2 dənə qol vurub çıxmışam. Florenzi yaxşı oynadı. 400 yaşı var, nə işdir Florenzidən. Məndən 5 balcadan amma yəni. Parma qayıtdıq. Qayıtdı. Orada bir dənə oyunçu var. Bu diri olsa Parma təzədən orada. Hernani var onların. Defensive midfielder da. Milf? Yani, midfielder. Yani o, ben sana elə bir dənə, İtaliyada elə belə deyim də, dayaq yarım müdafiəçiləri çoxdur. O vaxt Çigarini var idi. Ya, Luka Çigarini. Az qala Atalanta çıxdı. Az qala Milan alırdı. Ya. Sonra Miguel Veloso var idi. Yəni, hara gedirsə... O Milana, hara gedirsə Milana vurur. Seriyə B'ye düşmək istəyirdi. Hernani də ikinci. Eğer Parma yaxşı transfer eləməsə, seriyaya uyğun da belə deyək. Yəni gələn ki Salernitanadan alar da bir iki nəfəri. Gələn, amma Salernitanada bu qədər ağıl olsaydı özüm o şeyi nədir Bulay'ı Diyanı vaxtında satdı. Salernitana ağlı olsaydı Filippo Inzaghi'ni gətirdim. Evet, sözü. Buladıq. Yo, orada ikincisi də var idi. Inzaghi qovub Liverani gətirdilər. Liverani bitfasonda baxsan, bilirsən harda o
Yavar Ustan obyektində o məsələn Liverani amma bir, bu dəqiqədə maşın bazarına Liverani oxşar 2 nəfər məsələ taparam. Ən azı ikisini taparam. Ay da. Köhnə aksesuar özləşə. Opel Zafira. Namizin maşını. Yaxşı. Yaxşı. Parmadan danışdıq bəs də. Seriya məncə okeydir. Seriya. Orada çox danışılası bir şey yoxdur. Üzücü bir xəbər, Hə, geyinmişəm formasında. Çox üzüldüm həqiqətən. İki dənə şey var. Birinci getməməyinə, vaxtında getməməyinə. Səncə elə bir şeydir ki, indi gərək karyerasını qurtarardı da. Yəni durub bir də başqa kluba getməyə. İndi gedir harasa da, yəni qurtarmı karyerasını? Məncə qurtaraq. Yox, valla başqa komanda indi Əl-Cəzair liqası da zətdə. Mən Royce-la bağlı. Mən çox sevirəm o oyunçunu. Juve-də də. Royce Juve-yə gəlirdi. Bir də söz deyib, bax onu deyirdi. Gəlir səncə. NTV Sporun vaxtı 2011-2012 mövsümü qabağı. Sənin 4 yaşın olardı. Okey. NTV Sporda bir dəfə belə bir xəbər keçdi, çıxmışdı. O vaxt özü altdan belə yazılırdı, belə gedirdi. Hə, Mönchen Gladbach oynayırdı yoxsa? Hə, Mönchen. Şey, Juventus Royce'u kapdı, belə bir şey xəbər çıxmışdı. Üstünə 3 saat sonra gəldi ki, Borussia Dortmund'a keçib adam. Üstünə 1 saat sonra Eliero Elia Juventus'dan yəni Eliero Elia çempionat yaxşı oynamışlar görə. Yəni orada yəni belə comeback yoxdur da. Harda harada. Royce hamını gördü. Yəni Royce çox adamı yola saldı. O 40 hamını yola verdi. Bir dənə qalxsın kubuk o da alıb. Qırmızı adam bir dənə var Çempionlar Liqasının uçunda yəni. Hadi yox bəzən məncə olmasınlıqda öyrə. Uçsun getsin. Mən istəyirəm Royce həmişə ikinci olsun. Yox. Elə daha elə daha maraqlıdır. Hə? Yox mən sevmirəm şo qırıl. Çünki kesin bir Juventusun demişdi. İstəmirəm. Özü yəni yaxşı oyunçu olub, sevdiyim oyunçu olub. Amma müəyyən oyunçular var ki, Royce elə yaxda qalır hə. Bütün turnirlərdən qabaq travma alıb. Hə. Doğrudan ha. Düzdür. Almaq istəmirəm ki, elə bir tipli oyunçu Çempionlar Liqasını uçsun. Yəni bu müəyyən oyunçulara qarşı haqsızlıqdır. Bəli. Bu misal üçün ən azından Royce-u sevirik, sevirik. Söhbət ondan gedmir. Amma Royce-u qoy belə sevək də. Yəni olmaz ki. Dallabon oldu valla Çempionlar Liqası. Nə Dallabon kim oldu bolu? Yox, Dallabon. Mən Milanda oynuyurdu o Dallabon həmin vaxtı. Hə. Bu sonra getdi Chelsea-ya da. Bu Dallabon tipli oyunçular okey də. Yəni Royce kimi o adını çəkəndə cəmaət evdə söyüşdür. Yox, məncə elə pərdə elə bir sağ. O şimdi Roy sax, bir 10 saniyə, bir saniyə bura. İnanmırsan hörmət elə. Hə, bildi. Hə, nəysə. O şimdi Roy haqqında çox danışmaq olar, amma məndə çox danışmayaq. Keçək mövzularımız çoxdur hələ. Çempione, kampione. Kampione. O şimdi harda qaldı? Kampione. 35-ci dəfə. Gəlib vururlar bunları. Sən onların 35 çempionu. Kimi vururlar? Heç nə. Juve çatırlar da o şey. Juve 35 çempionu yoxdur. Yoxdur, onda kesinlər deməli. Çoxdur. Çoxdur. Hədə deyirəm də vururlar da gəlirlər. Deyir ki, çatırlar da sizə. Real çata bilər. Çata bilər, necə çatmaz. Real belə elədi, sonra görür ki, Real. Yox, Seriyanın, yəni Real o qədər İspanya çempionu Seriyaya indi deyildi. Orada bir yaxşı, yaxşı. Kral bir dənə də orada. Qırğın düşər indi komentlərdə. Davay. Çempionlar Liqasını desəm, hə. Girona 2 oyun, məsələn, qıdıqladı onları. Bir yarım ilə də belə. 2 dənə Ukraynalı qıdıqladı. Çiqankovla şey, Dobvik. Dobvik, Dobvik. O da yenə hər dörd tur başı ilə vurur. O da yenə oyuna 4 dənə vurur. 2 oyuna 2 dəfə də 4 dənə vurdular da başı. 2 oyuna 8 dənə. Elə bir Qarabağ Neftçi də. Bundan da 4 dənə vurur. 4 dənə vurduq Neftçiyə. Amma Real Madrid də 35-ci dəfə çempion olmaq üçün yaxşıdır. O FIFA-da karyer modu oynayırsan, ey. 2072-ə görsən ki, uzun yorulursan oyunları avtomat qoysan şot ancaq gəlir, qutlayacaq. Burada amma belə deyim də, yəni Ancelotti məncə heç fikir çəkmədən Xavini ümumiyyətlə yarışdan qopardı. Hmm. Yəni oyuna ehtiyat oyunçularla sonra Bellingham zat girdi, Gürən kimi də qol vurdu. Qol vurdu. Diyasın bir dənə. Yəni Madrid fanatları təbrik edirik. Bəli, o Diyasın golü. Diyas Ancelotti'nin bu il joker idi məncə. Elə lazım. Lazım oldu buraxı. Hə. Məncə Ancelotti bu dəqiqə hamı joker idi orada. Eduardo Camavinga da. Camavinga joker deyildi, o tuzdur prima. Harda gəldi bu qapıdan başqa yerdə. Kurtuğa qayıtdı, kstati. Kurtuğa qayıtdı. Amma sizə bir söz deyim. O, Lunin'in yerinə oynatsa Çempionlar Liqasında. Yəni, Ancelotti səhv edə bilər. Yəni, bura kimi Lunin'dan gəlibsə. Həm də iki şeydir. Amma təsəvvür elə Real tarixində ilk dəfə finalı ucuzdur da. Lunin səhvinə görə. Yox da, ümumiyyətlə də. Dortmund ucuzdur. Təsəvvür elə. Rüdigerin səhvinə görə ucuzdur. Onda varaq elə. Hə, Rüdiger belə son qaçacaq şey kimi. Yaponlara qarşı. Yaponlara qarşı. PSV də 25-ci dəfə ölkə çempionu oldu. Onlar da sən statistika. Bunlar da bunlar da Interdən Milan keçib artıq çempion. Nə olar? Bu heç bir sıxıntı yoxdur. Düzdür. Amma PSV-dən yəni Milan ilin transferini eləyə bilər də.
Van Bommel. Mən o adı çəkilənlərin arasında 2 nəfər var ki, yəni istəyirəm. Biri Van Bommel, bir dənə də Konsesal. Konsesal bu həftə başlayır. Qaltiyen də sağlar. Fonseca heç istəmir. Qaltiyen başını baraxdılar üzə. Qalıb Fonseca. Konsesal yaxşı seçilir ya. Qızlı Konsesalın taktikası 4-4-2-dir düzünə. Yox, ümumiyyətlə Konsesal çox, yəni artıq təcrübə yoxdur ya. Şeylər var, suluqlar. Amma 100 milyon deyirlər. 100 milyon. Bavariya okey, version pulu. 100 milyonu Menyan da qoşuna verir. Menyan şeydir. Menyan prosto kuryer kimi versinlər. Menyan yerinə, bax, Monza'da bir dənə qapıcı var. Di Gregorio. Çox iyi. Amma mən sizə deyirəm ki, o Sportivo özü peçat kimi qapıcı. Yox, sən zanan, 10. O neyinə Juventus olmalı, 200 dənə top çıxar. De Gregorio bir dənə söz deyim. İmzalayıb orada. De Gregorio imzalayıb orada. Ola bilər. Çünki çox sarıdır o. Yox, keçib Juventus. Onu zarafat edir. Doğru da. O görə xahiş edirəm. Hamısı elədir. Perin, Merin, hamısı gedir. Çox duracaqlar onda zannində. Mən özdən hörmət eləm bir də belə oyunçular elədir. Yox, Juventus keçir. 11-də durmayacaq onsuz. Kim durar? Şeysin getdi. Perin də gedə bilər. Seriyanı qurtarmadı. Sonra seriyanı qurtardı. Onca keçəcə seriyə B-yə. Qaydın. Arsenal da danışmış. Orada Fil var, City var. Oyda, Fil ilə şüvz olmasın. Qəşə oturublar yerlərində. Olaf. Arsenal oyunu çox pik idi. Yəni, çox zor oyun. 200 dənə bəlkə top vurmalı. Yəni, rahat 7 noyzada olmalıdır. Çox qəşəndiydi. İkisini də oyunu. Declan Rice. Haaland da haradan tutdu? 4 dənə vurur. Fantasy-də mənə bir 70 xal qabaq atdı. Bu Fil ağaclı qalar ki. Vallahi yox, hələ orada Tottenham mən ümid edirəm. Bax, bir dəqiqə, bir dəqiqə. Söz deyirəm. United səfər, Everton ev oyunu. United cibdə, o türklər deyir. O böyüsündə də Fulham, Tottenham səfər, West Ham ev. Bax. İndi o Totuş var ha. Arsenal London komandasının oyunu var da. Totuş Arsenal uduzdu, Liverpool uduzdu, Chelsea dalbada uduzdu. Bir dənə qələbəsi ya da neçəsi olmaz. Amma burada bax City-yə düşəcək görəsən. West Ham əgər Tottenham başını bıraq, Tottenham utsa. West Ham bu həftə başını bıraq. Saxlayacaq bir dənə Tottenham var. Ya bildim onu demirəm. Bax City-nin axırıncı oyunu olur West Ham ilə evdə. Sən Wolverhampton-a deyirdin, ora 5 dənə. Yo, yo bir sualcı. Vinny don't shoot. West Ham birinci tam 2-0 olur. O Queen's Park Rangers ilə xırdada. Bir də ki, bir də keçən də Gündoğan vurdu. Gündoğan o. Gündoğan sonra şey Leicester-ə şey Vinny don't shoot. Vincent Kompany vurdu. Leicester demiş yan qaqalar qayıtdı. İpsviçdə qayıtdı. Yaxşıdır, Jamie vardı yenə də öz işində. Gəlir o qəşəng bayrağı təpikləməyə. Halal oldu. Normal indi Jamie. Soxsun bayrağını. Not too bad. Yaxşı. Nəsə indi neçə xal götürəcəksən? Sual verib bizim. Deyim, neçə xal götürəcəksən? Arsenal üstünə United səfər, Everton ev oyunu. Arsenalı 6 xal, City-yə 7 xal. Hə? Gəl o bəyaz futbol oynamaq kimi. Orada da reqlamentdə qol fərqidir. Arsenal 4 gol daha çoxdur. Ümid edirəm City 200 dənə vurmaz kiməsə. City ucu qolu keçən oyunda Haaland-ın şotunu həll edir. Hələ 4-dür, amma City olmasın da nə qədər. İndi Fulham, Tottenham, səfər, West Ham ev. Məncə 2 qələbə, 1 nisiyənə sən deyin ki, 7 xalı burdan götürər City. O bu ikisi də qələbə. Çünki məncə burada amma fərqli biraz. Dönə Crystal Palace qarşısında. Mən Manchester sevmirəm. 4 dənə 4 yazıram Arsenal-a. 9 yazıram. Sənin sevimli rəqəmidir ona görə. Ay sağ ol. Siz ya da 9. 9. Okay. Dünən Crystal Palace United oyunda o oyunu da açmışdı. Oradakı bir dənə şey müdafiə xətti yadınızdadır. Görmüşsünüz ümumiyyətlə United-in. O heç kim Maguire da deyəsən çəzdi getdi. Yoxsa yox. Demək sol left back yadınızda deyil, orta Evans, Casemiro. Leftdə Dalot oynatmır o, yoxsa da sağda Dalot idi. Sağda. Hə, onda bir saka. Birini birini sol atıb o ikisindən biri. O ya o Evansla Casemiro azaşdı. Yoxda heç kim. Belə eləyirsiniz. Bildim, heç olmasa arxadan bir nəfər uşaqdan. Yoxdur. Uşaqları da zədələyiblər. Qob bir dənə. Sağlar yatıb. Rəyan partiyar yoxsa. Özə deyir ki, biz düzgün yolda. Kim? Yoldadılar. Məncə Chelsea-də keçdi onları. Düzgün yol orada bir sən nə deyir? Ten Hag neynəsin belə? Hə, Van Bissaka, Evans, Casemiro, Dalot. Neynəsin, mən zədələyirəm oyuncuna. Bir Ten Hag neynəsin? 200 milyona Antonio verib gətiriblər. Neynəsin? Medstafı dəyişsin də, öyle şey olur. Medstafı dəyişsin də, öyle şey olur. Sarayı. Rauf Əliyevdə kariyasını bitirib, Evans bitirməyib. O, yıxdıya Rauf Əliyev, İrlandiyanın. Ipswich Town. Ed Sheeran da stadiondaydı, şəkil zat çəkdi ki, mənim 120 ildir bayat edim komanda axır ki, qalib. Ağlamalı mahnı oxuduz axıda. Yox, oxumadı. Bir oradan Segah gəldi. Bu da deyir ki, ana Segah gəldi. Amma yaxşı idi. Çünki bir dənə rekord var da, 2 il dalbadal. Qaydı. 2 dəfə promotion eləyəndə. Hə, 3-cü liqada 2-yə. Watford, City, Norwich, Southampton, bir də 5-incisi. Normal. Aylə rekord olar da.
200 yox, nəfər eləyib. Yox da 5000 dənli qalanda komanda vardı. Elə şey eləyib. İndi İngiltərə İtaliyada olsa deyərdi hə də. Hə. Amma burada adam çoxdur axı, komanda sayı çoxdur. Adam çoxdur. Amorim. Amorim hocam gedir. Deyir ki, üçün üçün də eləyəcəm. Hara gedir o? Getmir. Getmir. West Ham falan var idi. Bu mikrofon mənə gətirdi. Liverpool şey gətirdi o. West Ham falan var. Arne. Daha da yaxşıyam. Hə, keçal. Kim? İşte elə bildim Amorim Liverpool'a gedir. Amorim Liverpool'a gedir. Keçanla danışdı. Amorim Arne nədir? Lotto nədir? Slot. Amorim bir dənə Çempionlar Liqası olacaq mənim. Arne slot. Nə olacaq? Bir dənə Çempionlar Liqası olacaq karyerasında. Amorim. Hə, elə bildim Sporting. Karyerasında olur Sporting-də. Yox, Sporting-də yox, karyerasında yox. Nəsə fikirləşirəm. Sporting-də Çempionlar Loqası olacaq. Elə zarafat. Avroliqa ola udaranma. Nə vaxtsa. Bəlkə gələn maybe. 3-cü yer tutub gedə bilər. Nəysə. Dedik, güldük, bəs deyir. Hörmətli tamaşaçılar, bu Vuzela Medianın təqdimatında Berqanın baş sponsorluğu ilə Avropa Əhval Verilişinin növbəti buraxılışını izlədiniz. Bizi subscribe eləməyi unutmayın. Sözü öyrənəcəm axırda. Çao.